Ehsan Yardım Qrupu. Assalamu alaykum və rahmetullah əziz səməanlar. Ehsan Yardım Qrupu olaraq yenə də bu ərzaq yardım paketlərini paylamağa davam edirik. Artıq Ramazan ayına girəndən ikinci yardım paketləri də hazırlanır. Bu gün ayın 23-ü artıq paketimiz hazırdır. Biz qeyd etmişdik ki, inşallah çalışacağıq ki, sizin dəstəyinizlə Allahın izniylə bu yardım mədə 10 gündən belə çatdıraq ki, hətta istisna münasibələyə, yəni dəstək olmuş olaq, dəstəkləmiş olaq. Bu səfər 80 ərzaq paketi hazırlandı. Allah ay həmd olsun. Deməli, bir qardaşımızın səfərindən bu 80 payın 50 payı həmin qardaş həyfinə ödəndi. O özü yəni, təşəbbüs göstərdi ki, yəni, bir ərzağın maliyyə dəyərindən isə deyim ki, həmin paketdə həmin 50 payı mən vermək istəyirəm. Həmin Əm, qardaş bir dama kəssti və ərzaqların eee bunu deyim. Bir paketimizdəki bir paketimizin qiyməti də təqribən 90-95 manatdır. Ətlə bir yerdə. Burdan həmin qardaşa təşəkkür edirik. Allah razı olsun. Allah məndə mükafat etsin. Fərgətməz 1 manat, 5 manat, yəni böyük kişi, yəni kim necə bacarsa dəstəyə olmağa, dəstəy olsun, istəyir paylaş, elanları paylaşmaqla, istəyir maddi dəstəy, istəyir mənəvi, istəyir gəl burda bu əzəkləri yükləməkdir, daşımaqdır, paylaşmaqdır, hamsa bu şəkildə dəstəyidir. Buradan dəstək olan hər kəsə Allah razı olsun. Allah məmlə mücnə bərəkət versin. İndi isə bir paket olun arzudan siz tanıdıraq. Deməli əzizimlər məhmanlar bu səfərki paketimiz bundan əvvəlki paketimizdən e, fərqlidir. Bizim e, istəyimiz budur ki, inşallah 2-3 çeşiddə paketimiz olsun. Bunların hamısı bir-birindən fərqlənsin. Yəni hər dəfə eyni şeyi vermiş olmayaq. Deməli e, 1 kq, 2 kq pesok, şəkər tozu, yumrudu, 1 kq uzundu, 2 kq pulquru 1 kq məcəc 1 kq pinov makaron bir başqa vermə şey spagetti bir başqa süd 1, 1 litr yağ şkalyağı əlavə etdim bu paketə yaşın nohut konserva badımcan qulusu tomat çay qara yağ 1 litr mumanəz əlavə etdim bu səfər və məhəmməd oğluna Portuqal əlavə etdik. 5 kq məşəlləyik mərtuşka. 1 kaset yumurta. 3 paçka sosiska. Və həmin qardaş, elə həmin qardaş bizə bu qalbaları sədaqə etdi. Allah üçün adını hallanmasını istəmədi. Yəni bizdən bunu pulunu almadı. Allah məhəmməd müstəbəkət versin. Və digər başqa bir qardaşımız, o da öz sahəsinə uyğun olaraq bizə e, sədaqət elədir və bu, bu şeyləri paketə qoymamız xahiş edir. Yəni buna vurğulamaqda məqsədimiz, yəni e, odur ki, yəni, azdır, balaca bir şeydir. Otağın sizə çəkinisiz deyə bu şeylər olmasın. Yəni bizim məqsədimiz, yəni bizə gəlməsəm də ki, bir xurmanın yarasız bel olsa və yəni, öz üzünə həmdə bizə bundan Allahın üzünə bizə bundan qoru. Həmin qardaş üç ədəd şokolad verdi bizə, bir ədəd sabun və penal. Bunu hər paketə qoyulacaq. Allah həmin qardaşınıza uğur versin, Allah məna məktəbə ket versin. Və həmçinin toyuq bir ədəd toyuq və hər paketə 2 kq dana əti. Bunu bir qardaşımız kəsti, daha sonra bizə həvalə etdi. Biz kəsdik, paketlədiyik, oradaq paketlədiyik. Və həmin qardaş hansı ki bəy vurulmuşdum 50 paket ərzağı dəyəri Təqribən 70-75 manat ərzaqdır və ətdəmanda 90-95 manat civarında olur. Və həmin ə, qardaş 50 pay ərzağı öz öhdəsindən götürdü ki, tam ə, mən deyizəm o şey əzak lamponlu. Və buradan həmin qardaşa təşəkkür eləyirik. Allah ondan razı olsun. Allah onu və onun əhrini cəhənnəm azabından qorusun. Və həmçinin bu işdə bizə maddi və mənəvi dəstəyön hər kəsdən Allah razı qalsın. Allah bizdən də, sizdən də buyumələ qəbul eləsin. Yəni bu işlər hasil olur, yəni ərsəyə gəlir sizlərin dəstəyi, dəstəyi ilə və ən əsası da Allahın bizə bu işi müvəffəq etməklə. <hukurarether> Allah malınıza müxtəbəklik versin, yenə deyirəm. Allah sələ az olsun. Ramazan ayıdır, bu işdə aksiyon alma tövsiyə edirəm və paylaşmaqla bu işə dəstəy ola bilərsiniz. Maddi, mənəvi əzaqları yığmaqda, paylaşmaqda bu işdə Əmkəcəsin hər kəsindən Allah razı olsun. Elə yəni, insanlar var ki, burada adda hallanmır, görsənmir. Amma onlar bu işin əvvəlindən ta axına kimi yəni bizə kömək edirlər. İstə bu qutlanan yığılmağında həmçinin də bir qardaşımız ondan vurğulayım, bizə bu qutuları yəni maya dəyərinə verdi. Hansı ki bu başqa qiymət satılır başqa yerdə. Bizdən bunun sadəcə maya dəyəri alındı. Buradan həmin qardaşa təşəkkür edirik. Allah razı olsun. Allah ona bələkət versin. فإن شاء الله سفر فعلي إن شاء الله إن شاء الله إلى ما وما لكم ألا تنفقوا في سبيل الله ولله ميراث السماوات والأرض